də Moskvada konsertim. Moskvada da 8 mart bayramı münasibəti ilə bir konsertimiz var. Stary Bakur restoranında. Allah qoysa. Bugün inşallah axşam uçuruq Moskvaya. İnşallah. Sabah konsert, ayın 10 inşallah. Bakıdayım. Bakıda. Onu mən də Bakıdayım. Görsün gecələ bunlarla danışırlar. Eyni gedirik, eyni gəlirik. Hə, hə. Sən Allah var göydə. Doğrudan da bunun hamısını Allah gözü qoşur. Hə, əlbəttə. Hər bir şey Allahın izniyə başlayır. Bəli, Allah elədi hamısını ki, biz görüşdük. Biz görüşdük. Ələm, sən nə tərsin? Xoşuva gəldi buralar. Hər şey süper. Ələm də gəzirdə. Hə, mən xoşlayıram gəzməyi. Allah var eləsin. O gün olsun Hacı dayısı toyda necə lazımdır iştirak eləsin. Hələ həmin toyunda. Allah qoysa, Allah qoysa. Allah qoysa, Allah qoysa.